Siz heç balıq qutabı yemisiniz? Bəs balıq lüləsi? Bilirsiniz ki, fərqli məkanları çəkməyə və sizinlə paylaşmağa daha çox üstünlük verirəm. Burada məhz o məkanlardan biridir. Menüsunda dəniz məhsullarının üstünlük təşkil etdiyi bu məkanın həm interyerinin gözəlliyinə, həm də yeməklərinə heyran qaldıq. Burada balıqdan çeşid-çeşid təamlar hazırlanır. Biz də bir neçəsinin dadına baxmaq istədik. Məsələn, mən balığı çox sevirəm. Buradakı balığın da dadı əlaydı. Qeyd edim ki, gördüyünüz bütün təamların hamısı asatrin balığından hazırlanmışdı. Balıq qutabı necə olar deyə heç düşünməmişdim, amma balığı sevirsinizsə, qutabını da sevəcəksiniz. Ümumiyyətlə dəniz məhsulu sevirsinizsə, buradakı hər təamı məncə bəyənəcəksiniz. Bir də vişnəli pomidor salatını demədən keçə bilməyəcəm. Dəhşət ləzzətli idi, sousu da çox bol idi. Sonda isə təbiətin yaşıllığına qarşı bu cür gözəl mənzərədə çay içməsək olmazdı. Qeyd edim ki, buranın həm açıq havası, həm zalı, həm də bu cür kabinetlər var. Ümumiyyətlə burada ətrafın abu-havası, məkanın interyeri insanda rahatlıq yaradır. Məkan isə yerləşir Sibrizdə.